Axşamınız xeyir olsun. Azad Azərbaycanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Kəlbəcər və Ağdərədə Ermənistan Silahlı Qüvvələrinə məxsus artilleriya qurğuları aşkarlanıb. Müdafiə Nazirliyinin məlumatına görə Kəlbəcər rayonunun Vəng və Ağdərə rayonunun Vəngli yaşayış məntəqələri ərazilərinə baxış zamanı düşmənə məxsus tərk edilmiş atəş mövqelərində 8 ədəd KAEC 19 zenit raket topu aşkarlanıb və döyüş texnikası təhlükəsizlik qaydalarına riayət olunmaqla toplama məntəqəsinə daşınıb. Xocalı şəhərinin Qala Dərəsi adlanan hissəsində yerləşən su anbarının yaxınlığında yata keçirilən əsaslı bərpa quruculuq işləri çərçivəsində aparılan qazıntı işləri zamanı insana məxsus olması ehtimal olunan sümük fraqmentləri və qalıqlar aşkar olunub. Baş prokurorluqdan verilən məlumata görə Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi, Publik Hüquqi Şəxsi, Milli İlimlər Akademiyası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası əməkdaşlarının iştirakı ilə əraziyə baxış keçirilib. Aşkar olunan sümük fraqmentləri ekspertiza və laborator müayinələrin aparılması məqsədi ilə müvafiq qaydada götürülüb, eləcə də digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Hazırki vaxta da keçirilən prosessual hərəkətlər nəticəsində ərazidə aşkarlanan insan qalıqlarının azı 3 nəfərə məxsus olması müəyyən olunub. Hazırda hadisə yerinin tam müayinə edilməsi istiqamətində işlər davam etdirilir. Faktla bağlı Baş Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsində araşdırma aparılır. Xocalıda həyata keçirilən bərpa quruculuq işləri çərçivəsində aparılan qazıntı işləri zamanı insan qalıqlarının aşkar olunması faktı ilə bağlı araşdırmalar davam edir. Qeyd olunan ərazidə həyata keçirilən baxış zamanı, istintaq hərəkəti nəticəsində aşkar olunan insan qalıqlarının müayinəsi zamanı onların azı 18 nəfərə məxsus olması müxtəlif üsullarla işgəncə, fiziki zorakılıq və qeyri-insani rəftara məruz qalmaları, fərdi şəkildə və mənsub olduqları dinin tələblərinə uyğun qaydada dəfn olunmamaları, həmişə tapıla bilmələri üçün lazimi qaydada qorunmaları və nişanlanmalarının təmin olunmaması müəyyən olunub. Aşkar olunanlar arasında Əli Müsüloğlu Cavadov və Şiraslan Məmişoğlu Nəcəfovun qalıqları da var. Hər iki şəxsin qalıqları hazırda Göranboy rayonunda yaşayan ailələrinə vida mərasimi keçirmək üçün təhvil verilib. Qeyd edək ki, onlar yaxın qohum olub birgə Xocalı uğrunda döyüşlərdə iştirak edib və elə orada qətlə yetiriliblər. Sabah onların qalıqları Xocalıda dəfn olunacaq. 39-40 yaşında olubdu. Xocalı uğrunda döyüşübdü. İndi şükürlər olsun, tapılıbdı. Əsas odur ki, ziyarət eləməyə bir yerimiz olacaq. Anam ağladı, özünü öldü ki, 8 evladın yiyəsi gedir orduya yazılmaz. Dedi, mən vətənim üçün yaşayıram, vətənim üçün də şəhid olacağım. O vətən üçün döyüşdü, vuruşdu. Onun 32 ildən sonra nəşi gəldi, çıxdı bizim əlimizə. Bugünə də şükür. Bir yerdə böyüyüblər uşaqlıqdan. Bir yerdə də döyüşdülər, bir yerdə şəhid oldular. Bir yerdə də tapıldılar. Başlı bel faciəsi, azğın ermənilərin xalqımıza qarşı törətdiyi daha bir vəhşilik nümunəsi. 1993-cü ilin aprelində Kəlbəcər rayonunun işğalı zamanı Başlı bel kəndində törədilən qətliam zamanı erməni quldurları 27 nəfəri güllələyib. Torpaqlarımız işğaldan azad olunandan sonra araşdırmalara başlanılıb. Başlı bel kəndindən əhalinin sığındığı dağların, mağaraların olduğu ərazidən ekskluziv görüntüləri təqdim edirik. İşğaldan əvvəl 259 fərdi yaşayış evi, bir orta məktəb, bir uşaq bağçası, bir xəstəxanası olan Başlıbel kəndi Kəlbəcər rayonunun ən böyük kəndlərindən biri olub. 3232 hektar ərazisi olan kəndin əhalisinin sayı 1996 nəfər olub. 1993-cü ilin 3 aprel tarixində doğma torpaqlardan tərk etmək istəməyən 62 sakin Başlıbel kəndinin ən hündür hissəsində yerləşən Portda adlanan dağ relifli ərazidəki mağaralara sığınıb. 18 aprel 1993-cü tarixdə avtomat və istintaqa dəqiq məlum olmayan iri çaplı silahlarla silahlanmış cinayətkar birliyin üzvləri köməksiz vəziyyətdə qalmış mülki şəxslərin
gizlendiği mağaraları ateşe tutmağa başlamış. Nəticədə 12 nəfər sındıqları yerdə qəsdən öldürülmüş, 14 nəfər girov götürülmüş. Həmin şəxslər sonradan girovdan azad edilsələr də, onlardan 9 nəfəri aldıqları psixoloji sarsıntılardan vəfat etmişlər. Sağ qalmış şəxslər sonra iki qrupa bölünməklə müxtəlif mağaralarda gizlənib. 1993-cü ilin mayın 12-sində gecə saatlarında mağaraların yanına gediblər. Qətlə yetirilən 12 nəfərin meytini paltarlı vəziyyətdə iki cərgədə qəbirlər qazıb dəfn ediblər. Sonra oradan uzaqlaşıblar. 2021-ci ilin aprel ayında hadisə ilə baxış keçirilmiş. Məhkəmənin meyitlərin ekskumasiyası haqqında qərarına əsasən 24 aprel 2021-ci il tarixdə Kəlbəcər rayonu Başlıbey kəndində müvafiq sində hərəkətlərinə başlanmış və 50 cm dərinlikdə torpağa basılmış, kəskin çürümə məruz qalaraq istiqləşmiş 12 nəfər meyitləri aşkar edilərək tibbi və genetik ekspertizaları təyin edilərək rəyləri əldə edilmişdir. Hazırda cinayət üzrə istintaq hərəkətləri davam etdirilir. Hadisənin sağ qalmış şahidlərinin müəyyən edilməsi, onların dindirilməsinin və iştirakları ilə digər istintaq hərəkətlərinin aparılmasının təmin olunması istiqamətində işlər davam etdirilir. Şəlalə Qaşırınova, Mirəsul Cəfərov, ATV Xəbər. Müdafiə Naziri Zakir Həsənov rəhbərliyi ilə mərkəzi komanda məntəqəsində xidməti müşavirə keçirilib. Müşavirədə Azərbaycan-Ermənistan şərti sərhədindəki mövcud əməliyyat şəraiti təhlil edilib. Hərbi hissələrin döyüş hazırlığının yüksək səviyyədə saxlanılması, xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi barədə vəzifəli şəxslər qarşısında tapşırıqlar qoyulub. Zakir Həsənov silahlamaya yeni qəbul olunmuş müasir silah, texnika və digər döyüş vasitələrinin tətbiqi ilə real döyüş şəraitinə uyğun keçirilən təlimlərin və praktiki məşqlərin intensivliyinin daha da artırılmasının vacibliyini vurğulayıb. Nazir 31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar anın və maarifləndirici tədbirlərin keçirilməsi barədə göstərişlər verib. Brüssel və Vaşinqton tərəfindən hər nə qədər aprelin 5-də Avropa İttifaqı Ermənistan Birləşmiş Ştatlar görüşünün detalları gizlədilsə də, toplantıda Ermənistanın inkişafı ilə bağlı məsələlərin müzakirə ediləcəyinə dair məlumatlar tirajlansa da, xarici mediada yayılan xəbərlər bunun tamamilə əksini göstərir. Müştərək konfransda hərbi məsələlərin müzakirə olunacağı, hətta görüşün yekununda Ermənistana təhlükəsizlik təminatı verəcək paktın imzalanması ehtimal olunur. Ermənistan siyasi rəhbərliyi artıq reallıq hissini itirib. Ermənistan Avropa İttifaqına üzvlüyü xülyalarına qapılaraq uçuruma sürüklənir. Qərbin bu şirnikləndirici siyasətinin Gürcüstan, Ukrayna, Moldovada nə ilə nəticələndiyini biz artıq yaxşı bilirik. Aydın məsələdir ki, Avropa İttifaqı və ABŞ təhlükəsizlik təminatı vədləri ilə İravanı geopolitik alət kimi istifadə etməyə, Ermənistan ərazisində Rusiyaya qarşı ikinci cəbhə açmağa çalışır. Ekspertlər hesab edir ki, bu siyasi dairələrin əsas planı Ermənistandan Rusiyaya, İrana, Azərbaycana, Türkiyəyə və hətta gələcəkdə Çinə qarşı istifadə etməkdir. Bu məqsədlə onlar Ermənistandakı mövcud hakimiyyəti qorumaqda maraqlıdırlar. Ermənistan hazırda Rusiya-Ukrayna cəhbəsinə alternativ bir cəhbə yaratmaq məqsədi ilə qərbin diqqətindədir. Çünki gözlənilir ki, qarşıdakı 7 ay ərzində Rusiya-Ukraynaya qarşı əməliyyatlarının miqyasını və dərəcəsini genişləndirəcək, ağırlaşdıracaq və Rusiyanın Ukrayna cəhbəsindən diqqətini yayındırmaq üçün qərb çox maraqlıdır ki, İkinci cəbhə Rusiya əleyhinə Cənubi Qafqazdan və Mərkəzi Asiyadan açılsın. Ehtimal olunan təhlükəsizlik paktının imzalanmasından sonra Ermənistanın Rusiyaya qarşı savaş poligonuna çevrilməsi prosesi sürətlənəcək. Rəsmi Moskvada ortaq konfransın Qərbin Cənubi Qafqaza yerləşmək və Rusiyaya qarşı geopolitik platforma yaratmaq planının tərkib hissəsi olduğunu anlayır. İranın ölkəmizdəki səfirinin açıqlamasında da Qərbin regiona müdaxiləsinin mövcud vəziyyəti daha da mürəkkəbləşdirəcəyi qeyd olunub. Bu görüş bölgə ölkələrinin, xüsusən də Rusiya, İran, Türkiyə üçlüsünün Azərbaycanla birgə məsləhətləşmələrini zəruri eləyəcək. Qərbin regiona açıq şəkildə müdaxiləsi region ölkələrinin özünə təhlükəsizlik problemləri yaratmaqla yanaşı, bu ölkələrin qarşıdakı dönəmdə Ermənistan və Ermənistan üzərindən qərbə qarşı birgə mövqe ifadə etmələrini şərtləndirəcək. Qısası son proseslər də onu göstərir ki, Birləşmiş Ştatlar və Qərbin Cənubi Qafqaza dair ortaq strategiyası var və bu strategiyanın reallaşması regionda sülhün və sabitliyin bərqərar olmasına təhdid yarada bilər. Nəticə itibarilə Qərb və ABŞ regionu fəlakətə sürükləyə bilər. Pərvin Muradzadə, Şəhriyar Əhmədli, ATV Xəbər.
İsmail rayonu Gəndob kəndində Girdiman çayı üzərindən keçən körpünün bir hissəsi çöküb. Ərazidə sonuncu daşqınlardan sonra körpünün müəyyən hissəsində çökmələr müşahidə olunur. Çökmə prosesi davam edərsə, bir neçə gün sonra körpü tamamilə dağıla bilər. İsmayıllı-Lahıc avtomobil yolunu birləşdirən körpüdə çökmələr gediş-gəlişdə çətinliklər yaradıb. Uzunluğu 42, eni 7 metr olan körpünün giriş istiqamətində 5 metrli hissə dağılıb. Beton hissə dağıldığından asfalt örtüyü çöküb. İstifadəyə yararlı qalan 2 metrli hissədən isə yalnız piyadalar və mini avtomobillər istifadə edir. Bu problem sonuncu daşqınlardan sonra yaranıb, körpünün altında boşalmalar olub. Ağır yük avtomobillərinin hər iki istiqamətdə hərəkəti dayanıb. Əraziyə İsmayıllı rayon 5 saylı xüsusi təyinatlı yol istismarı idarəsinin canlı qüvvəsi və texnikası cəlb edilib. ...21 kənd bir qəsəbənin yolu tamamilə dayandı. Hərəkət bir maşın keçir, o biri dayanır, bu birisi keçir. Bir tərəfi beton divarında aparıb, ondan sonra gəlir biri, ikisi baxır, bir-iki maşın torpaq tökülür, çıxıb gedirlər, güya bərpa elədilər. Keçən payızda güclü leysan nəticəsində güclü sel yəni bastı, çay, qəzalı vəziyyətə düşmüşdü. Gecə saatlarında uçulan sürüşmə güclü yağışlar nəticəsində axıntı çox olub deyənə, körpü hal-hazırda pis vəziyyətdə, qəzalı vəziyyətdədir. 21 kəndin nümayəndələri buradan keçir. Lekkavoy maşınlar işləyir, amma yük maşını qorxudan bir dənəsi keçə bilmir. Çox pis vəziyyətdədir, yəqin ki, düzəlsə daha yaxşı olar. Buradan gələndə heç nə yox idi. Sonra indi qayıdırıq belədir. Əlbəttə ki, bir maşın gözləyir, o bir maşın keçir. Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, artıq ərazidə təmir işlərinə başlanıb. Orada sel suları nəticəsində körpəyə yanaşma yolunda yuyulma baş verib, körpə mütəxəssislər tərəfindən artıq əraziyə baxış keçirilib, problemi aradan qaldırma istiqamətində işlərə başlanılır bu gündən etibarən. İsmayıllı-Lahıc istiqamətində hərəkət edən sürücülərə ehtiyatlı olmaq tövsiyə edilir. Qeyd olunur ki, ən qısa zamanda problem aradan qaldırılaraq gediş-gəliş tam bərpa ediləcək. Samir Cəbiyev, Əhməd Məmmədov, ATV Xəbər, İsmayıllı. Yasamal rayonunda ölümlə nəticələnən qəza baş verib, sürücü idarə etməni itirib, nəticədə maşın qarşı yolda hərəkət edən yük avtomobilinə çırpılıb. Qəza zamanı minik avtomobilinin sürücüsü və sərnişinin dünyasını dəyişib, iki nəfər isə xəsarət alıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb olunub, qəzanın baş vermə səbəbləri araşdırılır. Ucarda iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. İdarə etməni itirən sürücü maşını ara kəsməyə çırparaq açırıb. Avtomobildə olan sərnişinlər Könül Əsgərova və Tamela Şıxaliyeva müxtəlif dərəcəli xəsarətlər alıb. Onlar paytaxt xəstəxanalarından birinə təxliyə ediliblər. Qaxın Üzeyir Hacıbəyev küçəsində Firdovsi Orucova məxsus bir mərtəbəli yaşayış evində yanğın baş verib. Ümumi sahəsi 63 kvadrat metr olan iki otaq və eyvandan ibarət ev əşyaları ilə birlikdə yanıb. Əraziyə cəlb olunan yanğın söndürənlər alovun yaxınlıqdakı tikililərə keçməsinin qarşısını alıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. İlkin ehtimala görə yanğına elektrik naqillərində qısa qapanma səbəb olub. Cəlləbadın Kövzübulaq kəndində Kamran və İslam Əhmədov qardaşlarına məxsus 5 otaqlı evdə də yanğın baş verib. Evin dam örtüyü ilə başlayan yanğın qısa müddətdə bütün evi bürüyüb. 11 nəfərdən ibarət olan 2 ailəyə məxsus bütün məişət əşyaları və sənədlər həmçinin qızıl zinət əşyaları yanaraq məhv olub. Əraziyə cəlb olunan yanğın söndürənlər alovun digər tikililərə keçməsinin qarşısını alıb. İlkin ehtimala görə yanğına səbəb elektrik naqillərində baş verən qısa qapanma olub. Hadisə zamanı evdə heç kim olmayıb. Həyətdə tüstü çıxanda gördü, gəldi. Heç də çıxarılmadı. İki dənə gəlinin cəhizi, ev eşi, hər bir şey yandı, məhv oldu, getdi. Bərdədə Tumaslı kəndində Rıza Hüseynova məxsus təsərrüfata canavar hücum edib. Gecə saatlarında tövləyə girən canavar 20 baş xırda buynuzlu heyvanı parçalayıb, 30-unu isə yaralayıb. Rayon Baytarlıq İdarəsi və Qida Təhlükəsizlik Agentliyinin əməkdaşları təsərrüfata baxış keçirib, Baytarlıq Xidmətinin əməkdaşları tələf olunan heyvanları dərmanlayaraq bastırıb. Təsərrüfatda quduzluğa qarşı vaksinasiya tədbirləri aparılır.
Səhər-səhər durdum qapını açanda gördüm qapı açılmır. Demin elə qapının arxasında leşlər dirənibdir. Bir təhər ki qapını basdım, açdım, baxıram ki pis vəziyyətdədir. Qoyunlar hamısı ölüb. Haradasa 10.000 manatın ağzı yanlıqdır. Bakıda 3 əcnəbi metronun deposuna gizli girərək əmlaka qəsdən ziyan vurub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə turist kimi ölkəmizdə olan Avstraliya, Yeni Zelandiya və Fransa vətəndaşları qatarların dayandığı depoya gizli daxil olaraq bir neçə vaqonu boya ilə yazaraq əmlaka qəsdən ziyan vurublar. Həmin şəxslər saxlanılıblar. Araşdırmalarla dəyən ziyanın miqdarı 4850 manat müəyyən olunub. Qanunvericiliyə uyğun olaraq dövlət əmlakını qəsdən zədələyən şəxslərlə bağlı məhkəmə qərar verəcək. İran vətəndaşı tərəfindən narkokuryerliyə cəlb olunan 31 yaşlı Aqil Əlizadə Qaradağ rayonu ərazisində saxlanılıb. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsində əməkdaşları onun üzərindən, avtomobilindən və Masallı rayonundakı evindən 50 kilogram müxtəlif növ narkotik vasitələr aşkar edib. O ifadəsində narkotik vasitələri şəxsiyyəti istintaqla araşdırılan Fərşad adlı İran vətəndaşından Astara rayonunda əldə etdiyini bildirib. Onun əsas məqsədi kuryerlik edərək narkotikləri müxtəlif ünvanlara çatdırıb pul əldə etmək olub. Məhkəmənin qərarı ilə o həbs edilib. Hövsanda dənizə axıdılan çirkab sular və yaratdığı antisanitar vəziyyət ərazini fünət bürüyüb. İri boru ilə dənizə axıdılan çirkab sular və əraziyə atılan tullantılar xoşa gəlməz göründü ortaya çıxarıb. Yaranan vəziyyət ətrafda yaşayan sakinlərin təbii narazılığına səbəb olub. Çirkab sularının Xəzər dənizinə axıdılması Hövsan qəsəbəsinin uzun illərdir həllini tapmayan problemlərindəndir. Mən hazırda qəsəbənin girişindəyəm və buradan dənizə təxmini 200 metr məsafə var. Burada kanalizasiya suları artıq özünə dərin bir çuxur tapıb və tək suyla iş bitmir. Burada məişət tullantıları, plastik qablar da qalaqlanıb. Təəssüf ki, biz burada olan o üfunət qoxusunu ekranlara yansıda bilmirik. Üfunət iyi ərazini bürüyüb. Borudan dənizə axıdılan suyun qarşısında plastik su qablarından tutmuş uşaq bezlərinə qədər müxtəlif tullantılardan ibarət zibil poligonu yaranıb. Orada təmizləmirlər. Ora quraşdırıblar təmizləyici aparatlardan. Heç biri işləmir, təmizləmirlər. Bu qədər millət əziyyət çəkir bu illərdən. Xəstəlik də hamısı. Nə böyük, nə balaca yaşamalı deyil burada. Baxmırlar, neçə dəfə şikayət eləmişik, deyirlər bizlik deyil. Yata bilmirik, nəfəs ala bilmirik. Biz burada yaşayırıqsa, dəniz kənarına heç getmirik. Biz burada yaşayırıqsa, onun iyisindən biz evdə yata bilmirik. Dənizin qırağı getməsi deyil, zir-zibir zat dolu olur ora. Bir iki dəfə gedmişəm, yəni təmiz özü. Sıraz birinki çirk yığılır da. Sakinlər bildirirlər ki, yaxınlıqdan keçən açıq su kanalı da tullantılarla çirkləndirilir. Düz 3 ildir ki, bura təmizlənmir. Mövzu ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, çirklendirilən kanal onların balansında deyil. Suraxanı rayon icra hakimiyyətindən isə deyildi ki, əraziyə baxış keçiriləcək və bura plastik qablardan təmizlənəcək. Turanə Tağızadə, Mirrəsul Cəfərov, ATV Xəbər. Böyük qayıdış uğurla davam edir. Qanımız, canımız bahasına azad etdiyimiz torpaqlarımıza qurub, yaratmağa, yaşayıb, yaşatmağa qayıdırıq. Böyük qayıdış çərçivəsində Laçına və Zabuxa yola düşən sakinlər sevincini ATV Xəbərlə bölüşüb. Orada söz vermişdim ki, mən bu maşından bir də qayıdacağım ora. Verdiyimiz bütün sözləri tuturuq. Bugün Laçına yola düşən Şahlar Cəfərov 32 il öncə yük maşını ilə torpağını tərk etməyə məcbur qalmışdı. Bugün isə 32 il öncə ona yol yoldaşlığı edən yük maşını və xatirə dolu sevinclə Laçına geri dönür. Mən 1992-ci il may ayının, demək, 9-cu Laçın şəhərindən çıxmışam. Onda 20 yaşım vardı. Bax, bu maşından gəlmişəm. Onu qorudum, saxladım. Bugünə çox şükürlər olsun ki, indi mən bu maşından yenə aparatını qayıdıram öz vətənimə, öz torpağıma. Bu maşında güllə yeri də var. Biz 92-ci ildə gələndə Qayıq qəsəbəsində oradan, o yüzdən düşmənlər, məhvur düşmənlər güllə atırdılar. Həmin taxtalar güllə yeri də bu dəqiqədə durur maşında. Müxtəlif ərazilərdə ağır şəraitdə yaşayan sakinlər Laçın şəhərinə 68 nəfərdən ibarət 21 ailə, Sabux kəndinə isə 11 nəfərdən ibarət 4 ailə öz doğma yurduna geri dönüb. Laçından çıxanda 31 yaşım var idi. İndi 63 yaşım var.
Laçına qayıdıram. Həqiqətən illərlə o xəyallarımın dolaşdığı Laçına qayıdıram. Laçından çıxanda 3 körpə bala ilə çıxmışdım. İndi 8 nəvəm var, evladlarım var, gəlinlərim var. İndi nəvələrimlə, qızımla, oğlumla, gəlinimlə qayıdıram Laçına. Biz doğma torpağımıza, doğma yerimizə, yurdumuzə qayıdırıq. Bu bizim üçün, mənim üçün böyük şərəfdir ki, mən qayıdıram. Allah Tala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə ömür versin. Allah Tala prezidentimizin canını salamat eləsin. Geri dönən sakinlər Laçın şəhərində vaxtilə yaşadıqları işğala son qoyulduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bugün bizim sevincimizin həddi hüdudu yoxdur. Biz o doğma yurdumuza qədəm qoyuruq. Bizim evimizi qəşəng təmir ediblər, tikiblər. Hər cürə şəraiti, rahatçılığı veriblər bizə. Allah onlara can sağlığı versin. Biz ağlımıza gəlməz ki, biz bu sevinci yaşayaq. Xoşbəxtlik sizə keçirirəm ki, torpağıma qayıdıram. Onun atamın, anamın qəbrsanlığı oradadır. Onu gedirəm ziyarət eləməyə. Laçının dağları üçün darıxmışam, meşələri üçün darıxmışam, Həkəri çayı üçün darıxmışam. Səhər saatlarında öz doğma torpağına yol alan sakinlər artıq Laçına çatıb. Onlara evlərin açarları təqdim edilib. İndiyədək Laçın şəhərində 472 ailənin, yəni 1773 nəfərin, Zabux kəndində isə 215 ailənin, yəni 819 nəfərin daimi məskunlaşması təmin edilib. Aytac Babayeva, Sənan Kərimli, ATV Xəbər. Azad Azərbaycanın xəbərlər xidməti bugünlük efirdə öz işini yekunlaşdırdı. Sağ olun, sağlıqla qalın.